Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda iyunun 2-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZ-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 18-22 dərəcə isti, gündüz 28-33 dərəcə isti, Bakıda gecə 20-22 dərəcə isti, gündüz 31-33 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, lokal qısa müddətli yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 31-36 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq.